Öz solda otur. Gət bu, stola qoy, gət bu. Gət qoy, öz solda, stolda aparar. Hə, stolda aparar. Öldüm də ama. İndi ora gedəcəyik. Xanım, bir bu 20 min mühim var tadım anama. Kul kəsib bütün ailə üzvlərini. Haqsızdır. Mən sığınmışam prezidentimizə. Sağ qurban olun, bizə səssizimizə sığın. Mahir Əsədli. Sonra Ələddin Məzizov. Şəkil operasiya məhkəməsinin hakimi. 20 min bu adama pul kəsib. Buyur, üzəyək bir ayağı. Buradadır, bizdəki orada. Elə haqsızlıq olmaz. Biz prezidentimizə sığırıq. Paşörlər ona dəstək istəyək. Gət, stola qoyaq aparaq. Həm maşından arası keçəmdir. Qafalı maşın. Belə, bir tər keçir, keçir. Bir tər keçir, stola qoyarıq, gətirək. Keçəməyəcəm. Keçəməsən? Sonra bir stola qoyaq, oradan aparaq. Qormaşından keçir, stola qoyaq. Hələ yeyin, məni qoyaq. Çağırın, çağırın. Əzildi mənim bədənim. Buyur, bırakın. Ehtiyat olun, yıxılar, ehtiyat olun. Qoy, qoy, qoy. Anam, vay. Həncə-məncə oldu. Qax rayonunda, yəni sizin bir, yəni sizə sual verim. Yəni sizin vəziyyətiniz bilirəm. Bəli. Siz özünüzü təqdim edin. Mən Qax rayonunun Turatçı kəndində Əliyeva Gültəkin. Gültəkin xanım, Qax rayonunda yəni sizə kömək edən hər hansı bir dövlət qurumu, dövlət müəssisəsi olmadı mı? Yəni prezident aparatına üz tutdunuz. Yox, olmadı ki, biz çayır kəsib küçələrə tökülmüş. Bizim avtobus pulumuz da olmuyor. Prezidentimizi biz dəstəkləyib gəlmişik bu günə. Bu vəziyyətdir. Qalmağa da yerimiz yoxdur. Biz bu gecəni küçədə yatmışıq, parklarda yatmışıq. Bax bunu. Bu gecə. Xəstə anamın valideynimə 20 min pul kəsib. Şofer bizdən pul almayıb. Bu vəziyyətə baxıb, avtobus şoförü bizdən pul almayıb. Bizi pulsuz gəldi. Taksi şoförü deyir ki, Allah köməyiniz olsun. Taksi şoförü pul almadı. Gedin, Allah sizə kömək olsun. Mən sizin baxdım anağın içinə, özünə. Bax, sağ qurban olun. Bax, bu vəziyyətdədir, bax. Dedim, mənim rəyim. Bax, bu vəziyyətdəki adama yerəzimdir, vallahi yerəzim. Oldum, oldum can Allahım. Ay, ay, qoy burada stolun üstə, stolda aparaq. Qoy bura. Mənə varma, qoy. Qoy bura. Hə, qoy bura, stolda aparaq. Hə, buradan oyana açıq. Otur, deyirəm. Gələ, hələm bir tərəfini açıq, ha. Buradan oyana, stolda aparaq. Hə, ha, nimdə oturaq. Çəkdi. Hə, stol. Ya Allah. Ya Allah, darca yoruldum. Hə, da üçün stolda gələk. 300 metrədən çox yol gəlmiş. Hə, stolda. Bu dərəcədə. Hə, qurban olun, bizə kömək edin. Bizim səsimizi prezidentimizə çatdırın. Mən bilirəm ki, bizim prezidentimizin bundan xəbəri yoxdur. Bizim prezidentimiz imkan verməz ki, biz belə yaşayaq. Mahir Əsədli. Bizim səsimizə səs verin, sizə qurban olun. Ələddin Məzizov. Hər şeylə. Yox, yıxılmasın. Sənə qurban olun, bizim səsimizi Mehriban xanıma çatdırır, İlham Əliyevə çatdırır, biz yaşaya bilmirik. Bax, biz neçə gün bu küçələrdə qalacaq, bizim heç bir yerdə yaşamaq nəyimiz yoxdur. Torpağımızı əlimizdən alıb, evimizə qədər əlimizdən alıb, biz hər yerə gedək, kimə deyək, biz də pənah gətirmişik prezidentimizin üstünə. Bəlkə bizim səsimizi prezidentimizə siz çatdırasınız, siz eləyəsiniz, sizə qurban olun, bizim səsimizi çatdır. Biz həmişə prezidentimizi dəstəkləmişik, həmişə onun nəyinə inanmışıq ki, bizə imkan verməz ki, bizə bu zulumu verir. Ailəlikcə də səs vermədə onu dəstəkləmişik, hər yerdə, indi də dəstəkləyirik. Ana fəryadı, ondan böyük bir fəryat yox. Problemimiz nə idi, problemimizi haqqında danışarız? Mən sizə deyim, bizim problemimiz odur ki, biz... Qax rayonunun Turasır kəndindən bura gəlmişik. Bizim 17 ildir bağımızı əlimizdən alıb, istifadə edib, yığıb. İndi də bizə 20 min pul kəsir. Kim? Al-Məmmədov Firiddin. Vəloğlu. İndi də bizə 20 min pul kəsdirifdi. Haqsız yerə. Heç bir əsas sübut yoxdur. Haqsız. Bax, bu haqsız kəsilən bir şey. Haqsız. Haqsız, haqsız. Heç bir haq yoxdur burada. İndi ona görə bu 20 mini kəsib, bax bu 20 mini nətər versin, sənə qurban olun, bax bu bunun əlləri, bu bunun yaşayışı, bu hardan alsın versin. Ondan sonra da o...
Bax, bu bununla yaşayır. Bu ki ağlı 90 yaşında adam, ağlını itirmiş adam. Biz bir dəfə qaçqın düşmüşük. Biz öz torpağımızı, nəyimizdən qaçqın düşüb gəlib bura pənah salmışıq. Burada da imkan vermir günüsü. Getmişik, baxdım, özü görüb, deyir, onu nəyə gətirirsiniz bura? Deyirik, gətirmişik ki, gör günən ki, bu nə zülüm çəkir. Qayıdıb, deyir, mənə nə? Mənə nə? Ondan sonra, Ələddin Məcidov. Hakim. Hakim. Mahir Əsədli. Mübariz müəllim. Şəki Apellyasiya Məhkəməsinin sədri. Getmişəm qəbuluna beləncə ağlayıram ki, bizə bir köməkli elə. Bizim imkanımız yoxdur. Biz bu haqsız olan şeyi kəstirmişsiniz. Bizə köməkli elə. Bizə deyir ki, bir kağız parçası nəyi həll eləyər ki? Bir kağız parçası da deyir. Bağı sizə verdilər, ağaçlar da onundur. Belə şey olar, sağ qurban olun. Torpaq mənim ağac onun. Sənədləri varmı torpağınızın? Bəli, tüm sənədlər. Nərman gətir sənədlər. Bəs xanım, bu məsələ ilə bağlı dövlət orqanlarına müraciət etmişsiniz, məktublarınız var. Bax, ən çox hamısı hansı ünvanlar? Prezident aparatınıza. Bax, sağ qurban olun. Bax, görsən. Bax, bir dövlət idarəsində bir belə sənəd yox. Hamısı yazdığım prezidentimizə. Heç bir əsaslanmamı. Ədliyyə nazirinə. Hamısını ver Nərman. Bax, sağ qurban olun. Hamısı bizim sənəddir. Hamısı. Heç bir nəticə görmürük. Çünki prezidentimizə çatdırmıyorlar bunları. Heç. Bəs nə cavab gəlir xanım? Sadəcə bizə cavab gəlir ki, bizə cavab gəlir. Araşdırılacaq. Araşdırdım, nəticəsi vardı, sizə məlumat edəcəm. Maalesef, elə bir şey yox. Hələ, 3 ildə araşdırın. Bax, sağ qurbanım. Hamısı bax. Bax, 3 ildəki bax bizimki budur. İndi. Bizə deyir ki, məhkəmədə yalvarıram ki, hakimə yalvarıram ki, bizə bir köməklik elə. Evinə seyid göndərmişəm. O qədər şeyəm ki, xanım, sözümü şey eləyib onu qovuna gedir. Qapısına seyid göndərmişəm. Yoldaşımı göndərmişəm ki, get yalvar, get nə elə ki, bizə kömək, kətcəyik də bizə yazığın gəlsin. Deyir ki, mənim hissə hissə ödəyək. Heç olmaya, dilənə hissə hissə ödəyək. Deyir ki, yoldaşıma, onsuz bağı da alacağım deyir. Bağı da alacağım əlinizdən, evinizi də alacağım. Sizi bu kətdə yaşamağa imkan verməyəcəm. Ödəniş etmişsiniz? Yəni? Bəli, 1000 manat çeklə ödəniş eləyib vurmuşum. 5000-də qapısına bütün nə adam var, dilənib, bax o yaşlı adamın dərmanını almıram. O pulu yığmışam ki, ona verəm. Yaşlı adamın 73 manatlıq dərmanını mən almıram. Ona aparıb vermişəm. 5000-də nərdə pul gəlir? Aparıb stolun üstə qoyuram ki, 5000 hakimi, ala bu 5-ini, 15-ini də yenə nə imkan az-az elə ödəyib. Deyir, yox, hamısını bir dizə verir. Məqsəd nədir ki, xanım, nə üçün belə edirlər? Çünki məqsəd odur ki, bizi o kətdən çıxarsın, kətdən, bağımızı dərimizdən alsın, bizi kətdən çıxarsın, biz qalaq küçələrdir. Deyəndə də ki, niyə belə edirsən? Deyir, mənim dalımda keçmiş polis rəisim durur, qudası. Kimdir, adı soyadı? Bəbirov Şahid. Polis rəisin adı? Keçmiş Zakatalanın rəisi olur, Şuşalı. Prokuror qohumum var, deyir. Mənim arxamda o durur. İndi bilmirəm, o prokuror harada durur. Mahir Əsədli deyir, mənim dalımda durur. Ələddin Məcidov durur. Mübariz Əsədli. Mənim deyir, bir zəngimlə hər şey həll olur. Mənim elə dalımda duran qohumlarım var. Zəngimlə hər şey həll olur. Bəs bugün prezident aparatına qarşısına gəlmişsiniz. İndi bir çəkilişi biraz kənardan edirik. Yəni, mane olmasınlar. Kimdən görüş tələb edirsiniz? Bizim görüşümüz odur ki, bizim səsimizi çatdırın İlham Əliyevə, prezidentimizə. Aparatda kimləsə görüşmək istəyirsiniz? Bəli, da. Kim bizi qəbul edir? Kim bizə rəhmi gəlir? Nə, yazığı gəlirsə bizi qəbul eləsin. Bizə bir köməkli yeniyən insan istəyir. Prezidentimiz kömək bizə istəyir. Kömək istəyir. Hətta hələ 20 min bir yana 11 min də kəsib. Ayın 15-ində də 11 min verib ki, 11 min verir. Qax məhkəməsinə deyir ki, Malik Qarayevə. Sən nə qərar verirsən, ver. Şəki Apellyasiya Məhkəməsi mənim darımda durur. Aparıb verəcəm, yazsınlar. Orada da yazacaqlar onu. Götür, yığışdırın, gedək. Gedib tökləcəyik orada. Burada da qoymasalar. Gedib ulu öndərimiz Heydər Əliyevin məzarının böyründə. Çadır qurub orada yaşayacaq. Bax, hanım, sağ qurban olun. Məktəblidir, bax. Çək, asma xəstəsidir. 6 nömrəli xəstəxanada gənclikdə. Pulsuz müalicə elədilər, gününə baxdılar. İndi məktəbə getmir. Sual verin, niyə getmir? Çünki deyir, mən məktəbdə dərsimi oxuya bilmirəm. Əsəblərim pozulur. Hazırlığına gedə bilmir.
Deyir əsəblərim pozulub. Yazının yarısını yazıram, yarısını da yadıma düşür ki, 20 mini biz nəyə verəcək? Bizi evimizdən, eşiyimizdən çıxardırlar. Niyə? Bax, bu uşaq, oxuyan uşaq dərsə gedə bilmir. Kim mən məktəbə getmirəm? Vətən təhsil alacaq. Özü danışdır. Və bu bir sabah əsgər yola çalacaq. Vətənimizi qorumağa gedəcək. Bax, indidən buna belə deyək. Bu sabah vətənin əl qorumağa gedəcək. Özü deyək ki, mən gedib danışacağım, yalvaracağım deyək. Prezidentimizə bəlkə səsimi çatdıralar. Bizə onu eləməyələr, mən gedəm oxuyam. Məktəbdə doktoru İlhan Məllim zəng eləyib ki, hətta. Mən sənin oğlun hardadır? Gedim ucaq xəstəliyib. Pozulub. Həm müalicə yapmışam, həm də dəstəksin prezidentimizə. Gör, gedə bilir, orada yatacaq. Bu gecə biz, bax, bu xəstə ilə, bu xəstə ilə. Qalmışıq küçələrdə, parkda. Bir insanın bizə rəhmi gəlməyir. Bax. Adamı illa imanı, dini olar, müsəlmanı. Biz burada yaşayırız. Müsəlmanı, müsəlmanı. Almanlarda bildi. Sonra hakim, Afrasyan hakimi, Mahir Əsədli, Ələddin Məcidov. İnanırsam, Mübariz müəllim, məhkəmənin sədri. Bizim səsimizi çatdırın prezidentimiz. Bizə qurban olun. Bizə köməklik eləsiniz. Biz bilirik ki, prezidentimizin xəbəri yoxdur. Bunu prezidentimizə bizim səsimizi çatdırmırlar. Sizə yalvarıram, çatdırın. Bizə bir köməklik eləsin. Buna bax, belə xəstənin pul kəsilibdir. Prezidentimizdən biz kömək istəyirik. Bizim imkanımız ancaq onlar, başqa bizim cənablarına. Köməyimiz yoxdur. Bu xəstə adama millət, baxın, 20 min pul kəsiblər, haqsız yer. Haqsız yer. Haqsızdır. Şəkkə operasiya məhkəməsi. Töy, atacaq, özümə atacaq bu ilə, o maşınların da altına öldürəcək, sürətək tutarsın. Belə haqsızlıq olmaz. Bu dərəcədə bir haqsızlıq olmaz. Baxın, bu xəstəyə görün. 20 min pul kəsir. 90 yaşlı anıya 20 min pul kəsir. Bu çantını hüquqlara vurmuyor. Azərbaycanın sahib prezidentimiz var. Mən o xəstəyə... Buradan görmək qalmışdı, oradan görəcək. Oradan görəcək. Buradan gör. Buradan imkan vermirlər görə. Yox, xeyr. Niyə keçmir? Niyə keçmir? Neçə dəfə gəlin buradan buraxmırsınız məni? Mən prezidentimə gəlmişəm kömək. Prezidentim məni görsün. Siz imkan vermirsiniz prezidentim məni. Səsimə səs verdi. Məni qoy, imkan vermir. Mən baxım, mən o xəstəyə. Gəlin, mən gətirmişəm. Mən səxməyəm, mən kamera, telefonu düşdürəm. Hər aparım xəstəmi. Qoymursan axı, imkan vermirsiniz. Mən kamera saxlayam. Bir dəfə gəlməmişəm, ey bura. 10 dəfə gəlmişəm, məni o qapıdan çər buraxmırsan. Gəl bir bax da, gör nə vəziyyətdədir. Mən dünən küçədə parkda yatmışam onlar. Onda niyə gəlmədiniz biriniz? Onda biriniz gələdiniz ki, bu parkda niyə yatırsan bu qışın günüsü? Taksi şoförümdə pulsuz yatırıb bizə. Mən saxdan bura avtobus mən ona baxıb məndən pul almayayım. Dünən saat 5-dən mən küçələrdəyəm, parklardayam. Qardaş, bax. Bir istəkən onların çayını tapmayıb o işməyə. İndi niyə buraxmırsan sən mən çəkər? Qoy səsimi səs versin. Prezidentin görsün ki, mənə belə zulüm verirlər. Bax, bax, bax. Gəl, gəl, keç. Məni vurub öldürəcəksən, o çəkilişi çəkəcək. Mən onsuz da tək yaşaya bilmirəm, ölməliyəm. Vuru öldür, qoy çəksin. Gəl, çək. Heç kim onun sağ qabağına çıxa bilməz. Heç kim sənin qabağına çıxa bilməz. Heç kim vur. Vur, öldür məni. Vur, onsuz da ölmək istəyirəm. Vur, öldür. Canınızdan bezmişim ki. Onda da çəkil, qoy gedim, içimi görür. Xəstəmi gətmişim. Gəlmirəm, hara gedim. Səsimi qoymuşsan ağır prezidentimin işlə. Prezidentimizə Mehriban xanıma. Adliyyə nazirinə. Kim ondan örmə müraciət edir? Baxam, rəyə gedəndə gönlüm. Olacaq. Onda səs verdirəcəm. Bütün dünyaya yayacaq. Götür elə özünüz işlə. Nə, çəkim özünüzü. Mən nəyim var? Nəyim var çəkim? Yox, alda bir nəsə. Pardon alın, pulum olsa bura niyə gəlmirəm? Mən məcburu köçürəm. Mən də səni ki, pulum olsa pulum olar da gəlmərəm bura. Sən bura gəlmə. Mənim imkanım var. Onda niyə imkan vermirsən? Olmaz da kameranın içəri hərəkət etsən. İçəri mən niyə? Bir o olur. Mən səsimi eşitmə. Sən niyə gəlmirsən buradan? Qoymursan axı görə. Olmaz da olmaz. Niyə olmur? Mən burdan nəsə adam öldürmürəm, oğurluq eləmirəm, bir şey eləmirəm. Mən gəlmişəm, prezidentimə səsimi çatdıram. Səsimə səs verə bilmirsiniz. Durun, heç kim nə deyə bilməz ona. Mən gətirmişəm. Səs vermişik. Tök ördüyəm, odur, ha? Yazmışam. Kiş idarəm.
Neçə dəfə gəlmişəm, buraxmasın. Bir idarənin təşkil. Neçə dəfə gəlmişəm, buraxmasın. İnanırsan bu məhsulları göndərir prezidentim. Heç kim sizə mən gətirmişəm. Bir an, nəyə? Siz buranın çəyini çəksiniz, sonra deyirsiniz ki, bizə təxribat oldu. Xeyr, mən gətirmişəm. Keçən səfər çəkəndi, çəkəndi, orada çəkəndi. Orada keçin, orada müsahib olmasın, orada müsahib olmasın. Mən gətirmişəm, bir adam gəl burunda durun, çəkin, mən deyənləri çəkin. Eləmirəm, burda eləyəcəm. Burda eləyəcəm. Gəlin, burda eləyəcəm, gəlin. Mən demirəm, mən inzibahatı binaya heç nə demirəm, sana qurbanım, mən o gün xəstə gətmişəm, mən dünən saat 5-dən, dünən saat 5-dən mən arxada yatıram, niyə gəlin mənə bir polis mənə qoymadı ki, sən bunu niyə yatıram, mübariz mənimlə, anadın məcid oldu, buyurun. Hamısı ondan bir şikayətçi. Yox, dayan, deyirsən ki, abi, mən dünən saat 5-dən gəlmişəm, bu yekəlikdə şəhərdə, niyə bir polis gəlib demədi o xəstə, niyə parkda yatır? Aşağıya, harası parkda yatırmışdır? Vağzalın qırağındakı ağaçların dibi var, niyə bir polis gəlib demədi ki, burada niyə yatışırsınız? Və burada bir adam yox idi mi, insafı gəlib o xəstəni aparaq içəri? Niyə demədi? İnanırsan orada 200 var. Hə, görürsən siz necə də haqqınızı bilirsiniz. Amma mən dünən bu vaxtda dodaqlarım bir-birinə yapışım. Orada onun danışmağını sizə müsbətdirsə, belə çək. Deyirəm ki, inzibat binanı çəksiniz. Siz yenə də dediyiniz. Qoy çəksin da, amma bilsin ki, mən gəlib burada yalvarıram. Səsimə səs versin. Mənim səsim düşən səsin düşməsin də. Deyirəm ki, deyirəm binanı çəkmirəm, xanımı çəkirəm də mən də. Xanım keçin burada müsahibəni alın. Mənə nə deyirsiniz, xanıma deyin. Mən burada dururam. Gəl, bu öldü. Mən burada duram. Mən prezidentimə pənah gətmişəm. Mən səhərə kim bax o qapının ağzında yatacaq. Deyirəm, bir açılsın, keçin. Açılsın, mən də deyirəm, qoy səsimi eşsin. Vermirsiniz siz bizim səsimizi. Siz bizim səsimiz imkan vermirsiniz. Qalx rayonundan. Qalx rayonundan. Nədir problemi? Qalx rayonundan. Problemim odur ki, evimi eşiyim əlimlə alır. İndir mənə pul kəsir. Nə ilə verim? 11 min bir kəsirdir. Nə verim? Aydan alır. Sonra operasyon məhkəmənin sədri Mübariz müəllim. Mübariz Ələkbərov. Sonra sədri... Və siz niyə işdimi asaş poz təşkil salırsınız? Saksı gələ bilmirsiniz? Niyə xanəsi ki pozuram? Nəyi pozdur? Şükür, bu ağa salıcam. Ben partı ölürəm axı, nəfəs ala bilmirəm. Dünəndən ki mən... Müraciət formaları var. Elə, Mübariz... Nəsə olanda... Budur, bax, sənə qurban olun, budur. Ora tökməyin. Yox, elədiyin haqsa cavabı verəsi. Eləmişəm. Gəl oxu, gör, hara qalmayıb yazmışam. Gəl, gör, hara yazmamışam. Gəl, gör, hara yazmamışam. Niyə nəticə verilmir? Telegrama vurdum. Gəl, gör, hara yazmamışam. Gör, hara qalmayıb ki, mən yazmıyam. Onlar yəni bir az bir tərəfdə, yəni çünki çəkişə icazə vermirlər. İnzibati binanı çəkmək qadağandı. Yəni mənim özümü də indi. Hara yazmamışam, sana qurban olum, çək, gör, haralar qalmayıb mən yazmayam buna. Şu əsasız bir sənətdir. Əsasız heç bir belə... İlərsən, göndərmiş heç bir əsasız, mənasız yox, mənasız məktublardır. Poçta telegramda istəyən qız dedi ki, bu məktublarınıza bir test pənah gətirən olubdur, belə nətərdir, gülə-gülə, məcazi mənada. Təəssüflər olsun ki, prezident bizə çatdırmırlar bunlar. Təəssüflər olsun ki. Mənim sənə qurbanım, mənim səsimə səsimə, mənim səsimi prezidentimə çatdırmırlar. Mən heç kimdən kömək eləmək istəmirəm. Bir dənə prezidentimdən istəyirəm. Bir dənə prezidentimə pənah gətirmişəm. Prezidentimə çatdırın mənim səsimi. Hara yazırım, hara gedirəm, elə bilər, qəbul elə bilər. Dünəndən mən parkda yatmışam. Niyə bir dəfə maraqlanıb demir ki, bunlar niyə belə küçədə qalmalı? Və o xəstəyə yazıq döyüb 90 yaşındakı xəstə küçədə qalmalı. Çəkin də vermişəm. Ödəmiş çəkin də vermişəm. Hamısın kimi qəbul aparsam mənim. Mən prezidentimdən kömək istəyirəm. Getməyin, siz burada durun. Hər yerə gedəcəm. Hər yerə aparacam. Sizi mən gətizdirmişəm, mən çağırmışam. İndi də hər yerə gedəcəm. O uşağın günahı nədir? Məktəbdən gəlib burada, küçələrdə yatır. Gəl, Nərman, gətir. Gəl, oğlum. Gəlin ki, prezidentimizdə. Sizə qurban olun, mənim. Sağ, sağ, sağ.